Ey Rəbbimiz, sən bizlərin ailələrimizi xoşbəx eylə. Sən bizlərin övladlarımızı, qızlarımızı salihlərdən eylə. Sən bizim nəslimizdən olanları sənə ibadət edənlərdən eylə, sənə səcd edənlərdən eylə. Ey Rəbbimiz, sən bizləri də, övladlarımız da sənə şərik qoşmaqdan qoru, ey Rəbbimiz. Biz ancaq sənə yalvarırıq, ya Allah deyərək ancaq səndən istəyirik. Çünki duaları qəbul etməyə qadir olan yalnız sənsən, ey Rəbbimiz. Bağışla bizləri, əff eylə bizləri, dualarımızı qəbul eylə, sevindir bu acizləri, ey Rəbbimiz. Bizlər sənin aciz bəndlərini, rəhmətinə möhtacıq, ey Rəbbimiz. Ey uca Rəbbimiz, ey ucalar ucası, ey yoxdan var edən, ey hər şeyə qadir olan uca Rəbbimiz, bu gözəl gündə sənin rəhmətinə, sevginə layiq olan kəslərdən elə bizləri, hesab günü bizi yaxınlarımızı, bütün möminləri bağışla, hesabımızı asan eylə. Ya Tevvab, bilərəkdən, bilmərəkdən, qəsdən, səhvən etdiyimiz pis əməllərimizə görə tövbə edirik, tövbələrimizi qəbul eylə. Sən əvvəlsən, səndən qabaq heç bir şey olmayıb, sən axırsan, səndən sonra heç bir şey olmayacaq, sən zahirsən, səndən üstdə heç bir şey yoxdur, sən batinsən, sənsiz heç nə yoxdur. Sənə layiqincə ibadət etməyi nəsib eylə bizlərə, imanımızı yenilə, nəfsinə aldanmayan və tövbələrində sadiq olan qullarından eylə bizləri. Ey Rəbbimiz, qulağımızın, gözümüzün, dilimizin, qəlbimizin və zinanın şərindən sənə sığınırıb. Ey Rəbbimiz, valideynlərimizdən razı qal, onları soru-sualsız cənnətinlə mükafatlandır. Bu dünyadan köçmüş valideynlərimizin yerini cənnət eylə. Onlara Peyğəmbərimiz s.ə.v. eyni cənnətdə olmağı nəsib eylə. Dünyasını dəyişən bütün müsəlmanların yerini cənnət eylə, qəbirlərini nurla doldur. Firdevs cənnətində sevimli Peyğəmbərimiz s.ə.v. bir yerdə olmağı nəsib eylə bizlərə. Ya Səməd, bütün kainat sənə möhtacdır. Fağırlıqdan, xeyrin azlığından, zillətdən, zülm etməkdən və zülmə məruz qalmaqdan sənə sığınırıq. Ya Rəzzab, bizi ruzuləndi ilə qənaətləndi, onu bərəkətli ilə hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisi nəsib eylə bizlərə. Ey Rəbbimiz, tərifə layiq olan sənsən, nöqsansızsan. Biz səni hər şeydən üstün tuturuq. Sən həm sənalar olsun, sənə çox şükür edənlərdən eylə bizləri, əxlaqımızı gözəlləşdir. Ya Allah, sən hər çətindən sonra bir asanlıq olacağını vəd etmirsən. Sıxıntılarımızı aradan qaldır, işlərimizə xeyir bərəkət ver bizlərə, səbrimizi artır. Ya Azim, ya Fəttah, bizə salih övladlar ver, ailələrimizi xoşbəx eylə. Bizləri qəlbən sənə bağlı olan, səni çox xatırlayan kəslərdən eylə. Ya Qadir, təslim olmayan qəlbdən, eşidilməyən duadan, acgöz nəfsdən və faydası elmdən sənə sığınırıb. Lütufkar və səxavətlisən, ey səmaların və yerin yaradıcısı, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, ey Rəbbimiz, canımızı mömin kimi al, salihlərdən eylə bizləri, hər iki dünyada eyiblərimizin üstünü ört, bizləri xeyri yayan, şərdən isə uzaq olan kəslərdən eylə, ya Ərhəmən Rahimin, acizlikdən, tənbəllikdən, qorxallıqdan, paxıllıqdan, qocalıq dərdindən, qəddarlıqdan, qəflətdən, kasıbçılıqdan, zəllilikdən, miskinlikdən, yoxsulluqdan, küfürdən, fasiqlikdən, ədavətdən, nifaqdan, pis tanınmaqdan, riyakarlıqdan, karlıqdan, lallıqdan, divanəlikdən və bütün pis xəstəliklərdən sənə sığınırıq. Bizi və nəslimiz İslamı bağlı olan kəslərdən ilə, ey ucalar ucası, nemətinin dayanmasından, verdiyin sağlamlığın dəyişməsindən, əzabının qəfil gəlməsindən və səni qəzəbləndirəcək hər şeydən sənə sığınırıq. Ümidsizlərə, ümid, çarəsizlərə, çarə, yolundan azanlara hidayət ver. İbadətləri sevdir bizə. İmanlı, vicdanlı, təqvalı kəslərdən elə bizləri, səndən möhkəm can sağlığı, gözəl ailələr, salih övladlar istəyirik. Ey mərhəməti, lütfi sonsuz olan Rəbbimiz, biz zəif idik, sən bizi gücləndirdin, sənə həmd sənalar olsun. Biz fağır idik, sən bizi zəngin etdin, sənə həmd sənalar olsun. Biz möhtacıyıq, sən bizə var dövlət verdin, sənə həmd sənalar olsun. Ey Rəbbimiz, sən ucasan. Ey Rəbbimiz, bizləri əff elə, tövbələrimizi qəbul elə. Sənin sevginə, rəhmətə nail olan kəslərdən elə bizləri. Ey Rəbbimiz, bağışla bizləri. Peyğəmbərimiz Məhəmməd s.ə.v. səndən istəyirikləni səndən istəyir, sığındığı şərlərdən isə sənə sığınırıq. Ya Nasir, kömək istəyirməyə layiq olan sənsən, bəndilənə zamil olan yalnız qüdrət sahibi sənsən, bizləri tək tənha köməksiz buraxma, ey Rəbbimiz. Ya Mucib, dualarımızı qəbul et və sevindir biz acizləri.
Amin.